Investas investisiya şirkəti sizi salamlayır. Amerika'da əmək bazarına dair statistik göstəricilər müsbət açıqlanmasına baxmayaraq, sənaye sektorunda böyümənin zəifləməsi dollar indeksinin korreksiyasına səbəb olmuşdur. Sənaye sektorundakı zəifləmə fonunda avro-dollar cütlüyündə korrektiv artımlar yaşanmaqdadır. Əgər qiymət 1.1871 hədləri üzərində möhkəmləməyi bacararsa, artımlar 1.1911 və 1.1975 hədlərinə qədər davam edə bilər. Funt-dollar cütlüyünün qrafikinə H1-dən nəzər yetirdikdə qiymətlərin bağlaşdığını şahid oluruq. Əgər qiymət 1.3897 səviyyəsini yuxarı doğru qırarsa, növbəti müqamət hədləri kimi 1.3939 və 1.3998 hədləri çıxış edir. Fed'in monetar siyasətində qeyri-müəyyənliyin yenidən artması qızılın 1800 dollara kimi bağlaşmasına səbəb olmuşdur. Əgər qiymətli metalın bir unsiyaya dəyəri 1800 dollar həddin üzərində möhkəmləməyi bacararsa, 1814 və 1834 dollara kimi bağlaşa bilər. Əlavə məlumatlar üçün investas.az/xəbər saytına müraciət edə bilərsiniz. Investas investisiya şirkəti sizə yatırımlarınızda uğurlar arzulayır.